Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Vətəndaşların bir neçə pensiya hüququ olduqda müraciət etmədən daha yüksək olan pensiya növü təyin ediləcək. Mətbuat az xəbər verir ki, bu barədə əmək pensiyaları haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsində qeyd olunub. Eyni zamanda dəyişikliyə görə müraciət əsasında növ dəyişmə hüququ da saxlanılacaq ki, vətəndaş ona proaktiv qaydada aparılmış yeni növ pensiya təyinatını istəməzsə, onun müraciətinə əsasən əvvəlki pensiya növünə geri qaytarıla bilsin. Qanunun 22.1.5-ci maddəsinə təklif olunan dəyişiklik və əlavə olunan yeni 34.1.1-ci maddə əlavə maliyyə yükü və ya vətəndaşlar üçün.